Deməli, Məhəmmədi suçsuz bir yerə tutublar. Orada elə bil ki, bu uşağa işgəncə, 43-cü polis bölməsində uşağa işgəncə verilib. Onu döyərək, onu boynuna qoyaraq ki, yəni ona tualet təmizlətdiriblər, bunu video çəkiblər və Məhəmmədin öz səhifəsində bunu paylaşıblar. Biz bundan, bütün qohum əqrəbə bundan həmən xəbər tutan kimi bunu sildirmişik, bunu götüzdürmüşük orada. Və bundan yenə səhifə Məhəmmədin adına açıblar, o səhifəyi yenə yerləşdiriblər. Bütün bu uşağı biabır eləyiblər, bunun mənliyini yerə vurublar. Sən özün devlətsən, sən paqon daşıyırsan, biz sənə güvənirik. Sən hansı ixtiyarla vətəndaşa əl qaldırırsan? Nəyə görə də? Bir səbəbini görsət, səbəbdə görsət ki, falan şeyə görə alab, təqqim olundun. Sən onu qanunvericiliklə cəzalandır. Sən onun mənliyini tapdalayıb, əlinə sən verəsən şvabranı və nə bilim nəyisə verib, sən onu ayaq yolu təmizlədəsən. Bu, harda görsənib? Yəni, gətirsinlər, çıxatsınlar, desinlər ki, hə, belə bir şey var, biz bu qanuna uyğun hərəkət eləmişik və bu əzabı, bu işgəncəni ona vermişik. Var yəni elə bir şey? Yoxdur. Yəni, cavan bir insandır, bunun sabah gələcəyi var, bunun sabah oradan çıxmağı var. O polislər kim idisə, kimdirsə, o biri çəkən. Çəkənə mən sualımı vermək istəyirəm, sənin nə ixtiyarın çatır ki, sən bu vətəndaşa bu əziyyəti verəsən, səbəbsiz yerə tutasan, yəni polisə yaraşanmı bir şeydir? Biz sizə necə güvənək? Biz öz canımızı sizə güvənərək havalə etmişik. Biz sizə inanırıq. Yəni, inanımızı belə doğruldursunuz. Biri çıxsın izah eləsin, əgər qanunvericilikdə elə bir şey varsa, əgər prezident elə bir qərar qəbul edibsə, polisə o ixtiyar icazəni veribsə və təsdiqləyibsə, polis hansısa vətəndaşı öz başına və fərqi yoxdur, səbəbli səbəbsiz yerə sala içəri və orada onu döyə və onu ala kameraya. Hansı devirdə yaşayırıq? Biz sözümüzü deyə bilmirik. Nəyə görə? Çünki qorxuruq, amandı sözümüzü deyərik, polis qardaşımızı tutar. Amandı sözümüzü deyərik, ərimizi tutar. Oğlumuzu tutar. Nəyə görə? Deyə bilmərik sözümüzü. Mən də bu ölkənin azad ölkə deyil, azad ölkənin vətəndaşıyam. Hüseynli Məhəmməd Sintrayında, yəni maşınını saxlayaraq öz işinin başında olub. Binəqədi rayon ərazisində. Binəqədi rayon ərazisində. Və Məhəmmədə zəng gəlib. Siz hardasınız? Məhəmməd də zəng vurub, buna bildiriblər ki, sizin qırmızı 07 markalı maşınınız var. Məhəmməd də bildirib ki, olub, mən bunu 2 il bundan öncə satmışam. Məhəmməd bu maşını satıb, amma Məhəmməd öz adından bu maşını çıxarmayıb. Bu maşın Məhəmmədin adında qalıb, bunu bu insana davernis verib. Həmin o qırmızı 07 avtoxuliqanlıqda... Avtoxuliqanlıq üstündə... Qeyd alınan həmin maşındır. Aha, aha. Məhəmməd də bildirib ki, bu maşın mənim deyil, mənim öz maşınım var, 117 nömrəli maşın sürürəm. Deyib, siz haradasınız, deyib, Sentrayndayam. Bu da bu anda zəng vurub qardaşına, deyib ki, qardaş, bəs maşını almanı istəyirlər, gəlin biz bu maşını sataq. Gəliblər, oradan 2 nəfər qrajnanski formada Məhəmmədi aparıblar və maşınını da burada 43-ə qoyublar. Məhəmmədə aparırlar, sıraz da bu uşağı salırlar məhkəməyə, məhkəmədə bunun üzərinə avtoxuliqanlıq, bunun üzdə dayanıblar, avtoxuliqanlıqla bunu, yəni bu iş kəsirib buna 30 günlük bir ay müddətində. Sonra gətiriblər bunu 40-cı polis bölməsində. Burada da bu uşağı döyüblər, işgəncə veriblər, tərbiyəsizcəsinə videosunu çəkiblər, paylaşıblar, qoyublar bunu Instagramına. Bütün bunu elə bil ki, bütün dünya, bütün qohum, əqrəbə, Məhəmmədin profilində olanlar görüblər. Sonra da biz bu 43 polis bölməsinə yaxınlaşdıq. Dedik ki, bizim uşağımızın nədir təqsiri, niyə bunu tutulub? Onlar belə bildirdilər ki, sizin Hüseyndi Məhəmməd, cənab nazirimiz Vilayət Eyvazovun qarşısından keçib və bunu ona görə bunu orada saxlamışıq. Bizim cənab nazirimizin orada adını çəkiliblər. Yəni, onun adına qeydiyyatda olan maşınla nazir Vilayət Eyvazovun maşınını ötüb sürücü. Fakt yoxdur. Deməli, Məhəmmədin işgəncə gördüyü polis bölməsində isə deyilib ki, nazirin maşınını ötdüyünə görə bu vaxt. Belə bir şey deyilib. O məhkəmə də verilib və orada avtoxuliqanlıqla, bəli biz razıyıq, əgər Məhəmməd faktla bizə gətirsinlər, bu 117 markalı Məhəmmədin maşınıdır, bizə faktla gətirsinlər, bütün kameralar açılsın, açılsın, bizə fakt gətirilib, bizim qarşımıza qoyulsun ki, Məhəmməd bəli,
117 markalı maşınla avtoşluq edib. 102'ye iki dəfə çıxmışam. Mən onlara mən müraciətimi bildirmişəm. Bütün bu olanları mən onlara demişəm. Yenə zəng vurdum. Dedim, deyir, bu ərizə şəklində biz xanım bunu yəni bildirəcəyik. Narahat olmayın. Onun qardaşı da çıxıb 102'ye, atası da çıxıb. Yəni biz bu işi belə qalmağını istəmirik. Bu biabırçılığı istəmirik ki, bu belə əvəzsiz qalsın. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.